Bu ilin birinci yarısında qeyri-neft sektoru üzrə 846 milyon 500 min Amerika Birləşmiş Ştatları dolları dəyərində mal ixrac olunub. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin təqdim etdiyi ixrac icmalının iyul ayında qeyd olunur ki, göstərici ötən ilin müvafiq dövrü ilə müqayisədə 15% artıb. Qeyri-neft məhsullarının ixrac ölkələri siyahısında ilk beşlik belədir. Rusiya, Türkiyə, Gürcüstan, İsveçrə, Çin. İlk yarım ildə ixrac olunan qeyri-neft mallarının siyasında isə birinci yerdə pomidordur. Qızıl, ikinci, elektrik enerjisi üçüncü olub. İxrac icmalında 2018-ci ilin yanvar-iyun ayları ərzində azexport.az portalına daxil olan ixrac sifarişləri barədə də məlumat verildi. Azexport portalına daxil olan 6 ay ərzindəki ixrac sifarişlərinin dəyəri 280 milyon ABŞ dollarından çoxdur. Ötən ilin 6 ayla müqayisədə isə bu 48%-lik artım deməkdir. Ən çox sifariş Rusiya Federasiyasından daxil olur. Amma Rusiya ilə yanaşı digər ölkələrdə də, məsələn, üçün ABŞ-dan, qonşu İrandan, İngiltərədən və Türkiyədən daxil olan sifarişlərdə artım var.